Ben yazdım. EAS'di, MTK işgalçıdı, kasıpçardı, haindi, vətən hainidirlər. Əgər vətəndaşın mülkiyyətini, konstitusiyon hüquqlarını bax belə söküb, məhv ediblərsə, vətəndaşın xəbəri olmadan, kompensasiya almadan, alladaraq onu ki, mənə deyiblər sökülməyəcək. Arxayın olmuşam, mən arxayın, onlar da hain. Söküb qoyublar yerə. İndi gəlin gedək arxa tərəfdən baxın görün necə söküblər. Burada mənim 70 mindən çox əmlakımı oğurlayıblar, talan ediblər, məhv ediblər. Bunlar haindirlər. Bunlar həm dövlətə, dövlətçiliyə xəyanət ediblər. Elə hakimiyyətin də xain, hakimiyyətə də xəyanət ediblər. Haindirlər. Bunlara qarşı necə deyirəm, mübarizə aparmaq lazımdır. Bunlar azğınlaşıblar, harınlaşıblar. Mən buradan deyirəm, bu MTK-nın sədri Əli Məmmədova. Mənə deyir, səni tanımıram. Gəl bura, tanış olaq. Mən bu tanış ol. 35-37 ünvanda yeraltı tikilaltı sahə ilə bərabər 400 kvadratdan çox sahənin mülkiyyətçisiyəm. Əlimdə çıxarışlarım var. Sən məni tanımaya bilməzsən. Sən ona görə məni tanımırsan ki, sən müftəyyənsən. Rüşvət xorsan, mənə deyir ki, haqqımı vermişəm, işimi görəm. Onlar haqq vermirlər, onlar rüşvət veriblər. Mənim haqqımı yiyib, mənim haqqımdan kiməsə haqq verə bilməzlər. Gəlin gedə yerində baxın, gecə gündüz bilmirlər. Vətəndaşlar yaşaya yaşaya, indi göstərəcəm. Buraları söküb, dağıdıb, darmadağın edirlər. Özü də mən sizə deyim, çağırırlar, çağırırsan, düzdür. Mən çağırmışam 12 dəfə, 102 xidmətindən gəliblər. Amma nədir, fövqəladədən gəliblər, amma tədbirlər görülməyib. Hal-hazırda Nəriman İbrahim Polis İdarəsində iş gedir. Amma necə gedir, necə gedəcək, o məlumdur. Çünki MTK-nın sədri, onun köçürmə komissiyasının sədri Çamandar İmanov, sədri Əli Məmmədov, baş meneceri Müşfiq Əyyubov deyir ki, biz kimə istəyirsən gedir, deyirsən komissiyaya deyir, mənəm. Deyirsən, ha, dövlət deyir mənəm, prezident deyir mənəm. Mən başa düşə bilmədim, bu Azərbaycan nə qədər prezidenti var, nə qədər konstitusiyası var. Yəni, bir konstitusiyamız var və konstitusiyanın, necə deyələr, 13-29-cu maddəsinə, bax, belə söküb yerə qoyublar. Düzdür, prezident deyib ki, mənə siqnal verin, amma mən prezidentə yox, bu siqnalı verirəm. Hüquq aşağıdan başlayacağım. Hüquq mühafizə orqanlarına. Tədbir görün. Qisas qiyamətə qalmır. Vətəndaşın əmlakı onun namusudur. Bunlar bizim namusumuza təcavüz edirlər. Biz də əgər hüquq mühafizə orqanları tədbir görməsə, bu dələduzları, bu xainləri, vətən xainləri, terroristləri dərhal, tez bir zamanda cəzalandırmayıb. Cəzalandırmasa gəl, mən vətəndaş olaraq öz qisasımı alacam. İstəyirəm ki, qoy dövlət olaraq, biz çünki hüquqi dövlətdə, konstitusion dövlətdə yaşayırıq. Bizim dövlətimiz və dövlətçiliyimizə xəyanət edənlər və dövlətin qanunları ilə də cəzalanmalarını tələb edirəm. Yenə bax, xəbərdarlıq edirəm. Tədbir görün və dərhal. Gəlin, gedək indi arxa tərəfdən baxın. Görün nə günə qoyublar, mənim bir köpüm ələ gəlməyir. Bu vicdansızlıq, bu ləyaqətsizlikdir, bu əxlaqsızlıqdır. Vətəndaşın şəxsi mülkünü söküb, onun icazəsi olmadan, ona heç nə təklif eləmədən söküb qoymaq həyanətdir, hainlikdir. Gəlin bura. Baxın, burada vətəndaşlar yaşaya-yaşaya sonra gəkəsin. Bax, görürsünüz qonu. Bu mənim, o baş, bu baş. Mənimdir, mənim şəxsi mülkiyyətimdir. Mənim mülkiyyətimi söküb bu cürə qoyublar. Bax, bu qonda öydü, başqa bir qondan. Mən burada otura-otura üstümə deyin, hesab edin, uçurdublar. Bunlar qana susuyublar, pul gözlərini azğın bu məmurların. Pul gözlərini o qədər tutubdur ki. Heç vətəndaş buradadır, burada döyür, vecdənə deyil. Öldürsünlər, bunlar fikirləşirlər ki, öldürərik, pul verib qanın batırarıq. Amma yox, artıq o dövran keçib. Mən yenə tələb edirəm, hüquq mühafizə orqanlarından. Bax,
vatandaşın yerini, emlakını gücüne koyanlar bu kanun karşısında cevap versinler tez bir zamanda. Sözünüz var ay komşu. Yok bunlar demek istemem, gözler biraz. Bakın, bakın geçen bir adam işleyirler. Bir saat ondan sonra gelecekler. Kavazlar oradan, gelin buradan. Kavazlar buradan gelin. Bak buradan kamazlar gelir ve doldurup taşıyıp aparırlar. Gelin buradan. Size bir şeyden açıklayacağım. Bunlar oğrudur. Yazdığım teka oğrudur. Neyin ki benim emlakımı? Bak yanan ışıkları görürsünüz. Dövletten oğruyurlar. Dövletten oğruyurlar. Oğurluk koşuplar bunlar. Hayş edem onu da ışıklandırın. Azer ışığın rehberliğine de buradan müracaat edeceğim. Bak bu oğurluğun karşısına alın. Bu devletin ışığıdır bunlar, oğruyurlar burada. Bu şirketin asıl sahibi kimdir bilmirsiniz? Şirketin MTK'nın sədri Əli Məmmədovdur. Ancak onun şapkası kimdirsə bilmirik. Siz kimsiniz? Siz kimsiniz? Siz kimsiniz? Özlü təqdim edin de sizde zahmet olmasa. Siz kimsiniz? Burada şəxsi kopcan var. 3 sənə. Kopcan sahibi yemeyi. Bu mülkün sahibiyim. Siz kimsiniz? Özlü təqdim edirsiniz de. Ben bu mülkün sahibiyim. Bak kopçalarım var. İtiraz edersiniz. Siz özlü təqdim edin. Kim olduğunu təqdim de. Hani gelsin sen çavandarın. Əli Məmmədovun. Komissiyanın sədri. Bak buradan bura. Benim olan... Sizin neçə kvadrat metre burada sahiz var idi? Benim rakimetle, kopçayla 314 kvadrat amma tikili 6, 474 kvadrat. Tikili 6 vətəndaşa məxsusdur. Sizden kompensasiya ödənilmi? Mənə nə kompensasiya ödənilməyib, heç nə də təşrif olunmayıb. Mənə anladılar ki, hələ söküntünü dayandırmışıq. Mən də arxayın olmuşam. Getmişəm, gəlmişəm, görmüşəm, sökürlər. Nə vaxt sökürlər? Gecə ilə sökürlər bunu? Bəli. Deməli, 24 oktyabrda, bak belə şum edib qoyurlar. Baxın, o 33-cü həyət. Məndə həm 35, həm 37-ci ünvanların qeyri yaşayış sahəsinin mülkiyyətçisiyəm. Baxın, vətəndaş yaşayır, yaşayır, söküb. Bu hansı qanunda var belə bir şey? Yaşayır, orada 3 qonşu duvadırlar. Bunlar bak kons alıp sökürler. Hiç yakın duran yoktu. Bu ne demektir? Bizim bu ülkenin sahibi var mı? Var. Varsa konstitusiya var. Var. Gel vatandaşınıza sahip çıkın da. Bunlar ne vaxtdan MTK'lar bu Azerbaycan devletinin özleridirmiş. Ben demirəm prezidentidir. Sahibidir. Hayır, elə deyil. Biz hüquqi dövlətdə yaşayırıq və mən tələb edirəm. Yenə deyirəm, tələb edirəm. Mənim hüquqlarım bərpa olunsun, əgər eşitsinlər, mən burada katlaban qoymağa, qazmağa qoymayacağım. O vaxta ki, mənim hüquqlarım bərpa olunmayacaq. Mən öz yerimi istəyirəm, bərpa edəsinlər mənim yerlərimi, qeyri yaşayış yerlərimi. Mənə heç nə verməyiblər, yəqin ki, vermək fikirləri yoxdur. Vermək fikirləri olsa, bu günə qoymazlar, məndən razılaşardılar, sonra sökərdilər. Bunlar sındırıb, söküb, dağıdıblar ki, əşi, üzr istəyəm ifadəmə görə pula pay verərik, onu görməyəcəyiz. Mən haqqımı da biləm, hüququmu da. Ona kökürmə komissiyasının sədri var, Çamandar İmanov. Kim olub? Görün biz kimdən ümidlə qalmışıq. İllərlə internetdə açsanız, vəkil Çamandar İmanov Gəncəli oğlu. Görərsiniz, sələmkili ilə məşğul olub. Sələm verməklə məşğul olub. İndi belə bir adam gəlib mənim əmlakımı söküb yerə qoyur. Ona görə bir daha tələb edirəm. Eşitsinlər, bu MTK-nın sədri Əli Məmmədov dərhal həbs olunmasını tələb edirəm və edəcəm. Son məqamda küçə-küçə gəzməyəcəm. Ay, o aparat, bu aparat, o səfidi. Xeyr, eləməyəcəklə qisas alacağım. Mən 64 yaşım var. Köl də mənim üçün içəridir, içəridə köldür. Fərqi yoxdur. Əgər bu namusdur, namusumuzu bu günə qoyurlarsa, biz də onlara qarşı o gün, o tərzdə hərəkət edəcəyik.